Salam, videoya hoş gelmişsiniz. Bugün 7-ci sinifler için liste sualları nümunelerine bakacağız. Başlayalım birinci sualımızdan. 25 şagird olan bir sinifde oğlanlara 2, kızlara 3 konfet verilmenin 62 konfet paylandı. Sinifte neçə oğlan var? Benim belə yazar. 25 şagird var. Bilmirəm nə qədər kız, nə qədər oğlan var. Həmişə bunu necə yazıram? X kız varsa, bura Y de deyə bilərsiniz, 25 çıx X de deyə bilərsiniz. Belə demək həmişə daha yaxşı olur. Niyə? Çünki ikisi de x'dan ifadə olunmuş olur. Y'de desez aslında eyni şey. Məsələn, Y'de siz dediniz buna. X, Y, 25 de özü ikisinin cəmi. X plus Y, 25. Buradan Y neyə bərabərdir? X'i o tarafa aparsan, 25 çıx x olmur mu? Elə mən birbaşa 25 çıx x yazıram da bura daha yaxşı. Həm də məsələn, bu 10 olsa, bura altı nə olacaq? 25 çıx 10, yəni 15 nəfər qalacaq. Ən yaxşı üsulumuz belədir ki, rahat bir şeyler alırsınız. İndi deyir ki, oğlanlara 2, kızlara 3 konfet verildi. Oğlanlara 2, bura oğlan olsun. Bura kız olsun. Oğlanlara neçə konfet verilir? Ne demeli? 2. Onda 2 vur x. Her oğlanın 2 konfet, onda 2x olacak. Üstüne gel. 25 çıx x'de kızların sayıdır. Bunlara ise neçə konfet paylanır? 3 konfet. Paylayan desem feminist olur. X vururum neye? 3'e vururum. Bərabər olacaq nəyə? 62 konfetə. Çünki 62 konfet paylanır. Gəlin bunu vurub açaq. 2x bərabər üstünə gəl. 3 dənə 25, 75 çıxılsın. 3x bərabərdir 62. Burdan x-imiz mənfi alınmasın deyə ya da alınsın da fərq var. 2x çıx 3x x oldu. Mənfi x oldu. 75-i o tərəfə apardım. 62 çıx 75. Bu da oldu mənfi 13. Nəyin edəcəm sonra hər tərəfə mənfi vuracaq. X bərabərdir 13 alınacaq. Deməli, nə baş verir? 13 dənə oğlan var imiş. 25 çıx 13, yəni 12 dənə də qızımız var imiş. Sinifdə neçə oğlan var deyir? Cavabımız 13. Başqa bir suala baxaq. Cəmi 75 olan 5 müxtəlif natural ədəddən ikisi 20-dən böyükdür. Bu ədədlərdən ən böyüyü, ən çoxu neçə olar? Deməli, nə edirik? 5 dənə ədədimiz var. A-dır, B-dir, C-dir, D-dir və Y-dir. Mənə deyir ki, x-i 20-dən böyükdür. Onda A və B-ni 20-dən böyük götürürüm. Mənə burada heç bir şərt verməyib. Sadəcə deyir ki, müxtəlif olsunlar. Mən də onda 1-dən başlayıram. Naturallı və müxtəlif 1-dən başladım. 1, 2, 3 yazdım. İndi istəyirəm burada 4 yazım, ən böyük bu olsun. Amma mənə o şərti verib ki, bura 4 yaza bilməzsin. Bu 20-dən böyük olmalı. Onda mən də 20-dən böyük ən kiçədə dansıdır. 21-dir. Yəni buna ən az 21 verə bilərəm. Həm də belə fikirləşək də, bir ədədin ən böyük olması üçün bu 5 dənəsindən qalan 4-ü ən kiçik olmalıdır, məntiqlə düşünəndə. Onda buna 21 dedim, qutardı bunları cəmləyək. 21 plus 6 elədi 27. Onda ümumi cəmdə 75 idi. 75-dən çıxdım 27-ni. 8, 4. 48 də oldu. Keçək növbəti soru. 4 rəqəmli bu ədəd 4-ə qalıqsız bölünür. Buna görə A'nın ala biləcəyi fərqli qiymətlərin sayı neçə olar? Deməli, nəyə fikir veririk? 4-ə qalıqsız bölünməyinə fikir veririk. Biz bilirik ki, 4-ə bölünmə əlaməti nə idi? Son 2 rəqəmi əmələ gətirdiyi ədəd. 4-ə bölünürsə, ədəd özü də 4-ə tam bölünür. Xəttim biraz o deyil. Deməli, nə edirik? Başlayırıq A-ya qiymətlər verməyə. A nə ola bilər? 11, 22, 33. Çünki A-ya bir qiymət verəndə axı A-dır. 1 verdim, 11 oldu. 2 verdim, 22 oldu. 44, 55, 66, 77, 88, 99. Bu ədədlərdən 4-ə bölünənləri tapacağım, onları götürəcəm. 11 bölünmür, 22, 33 getdi, 44 bölündü. 55 getdi, 66, 77, 88. Deməli, A ola bilər 4. Və A ola bilər 8. Çünki son 2 rəqəm 44 və 88 olacaq. Onlar da 4-ə bölünür. Cavabımız nə olacaq? Fərqli qiymətə sayın soruşur. 2 dənə D var. Növbəti sual baxaq. X-i bərabər ölçülü olan 3 iti bucağın dərəcə ölçülərinin cəmi bir düz bucaqdan 40 dərəcə çoxdur. İti bucaqlardan biri 72 dərəcə olarsa, digər bucaqlardan biri neçə dərəcə olar? Nə gözəl sual. Deməli, ikisi bərabər ölçülü olan 3 iti bucaq. İkisi bərabər ölçülüdür. Deyək ki, bunlar bərabər ölçülüdür. Bu biri nədir? Cəmi bir düzlükdən 40 dərəcə. Burada fərqli bir şey olsa, belə bir şey yazaq.
Bize deyir ki, 3 bucaqdan dərəcə ölçüləcəyinin 1 düz bucaqdan 40 dərəcə çoxdur. 1 düz bucaqdan 40 dərəcə çoxdursa, düz bucaq 90 dərəcədir. 40 dərəcə artırdım, 130 dərəcə oldu. Deməli, nə başa düşürük? 3 iti bucağın cəmi 130 dərəcəymiş. Sonra mənə deyir ki, iti bucaqlardan biri 72 dərəcə olarsa, digər bucaqlardan biri neçə dərəcə olar? Biri 72 dərəcə olarsa, məsələn bu 72 olsa, onda bu da 72 olacaq. 144 artıq ödənmədi. Çünki 3-ünün cəmi 130 olmalıdır. Deməli, bu 72 bərabərlərə aid deyilmiş. Bu birinə aid imiş. Bu 72-ymiş. Aha. Ona nə deyirəm? Buna məsələn bir x desən, bu da olacaq x. Üçünün də cəmi axı düz bucaqdan 40 dərəcə böyük idi, yəni 130 idi. Onda yazıram x plus, x plus 72 bərabərdir 130. 2x bərabərdir 60, elə biləm 58 olmalıdır. 120, 130 bəli. X də oldu 29. Sual nə idi? Digər bucaqlardan biri neçə dərəcə olar? 29 dərəcə olar. Ümid edirəm, tam başa düşdük. Buraya 72 verə bilmirdim. Çünki cəm 130-u keçirdi. Məcbur o birinə 72 verdi. Növbəti suala baxaq. 909 ədədinin 3-də biri aşağıdakılardan hansıdır? Deməli, aşağıda da bizə 3-ün qüvvətləri verilib. Deməli, biz bunu 3-ün qüvvətinə gətirməliyik. Onda gəlin başlayaq. 909-u necə yazaram? 9 özü 3 üstü 2 deyilmi? 3-ün kvarı 9-u verir. Buna 9-u yerinə 3 üstü 2 yazıram. Bunun da üzərində 9-u yaddan çıxarım. O, bu 9-dur. Onda burada 2 9-a vurulacaq, 3 üstü 18 olacaq. 3 üstü 18-in gəlin, 3-də 1-ini tapaq. Vuracaq 3-də 1-ə. 18 dənə burada, 1 dənə də burada. İxtisar gəlsə qalacaq, 3 üstü 17. Həndə necə baxa bilərsiniz? 3 üstü 18 yuxarı gəlsə, aşağıda da 3 var. Böləndə nə olurdu? Qüvvətlər çıxılırdı. 3 üstü 17, bu cürdə baxmaq olar. Növbəti suala baxaq. Bu sual da biraz sadə sualdır. Aşağıdakı kəsirlərdən hansının qiyməti 0-a daha yaxındır? Ədədlərimiz belədir. 10-da 1, 8-də 1, 7-də 1 və 2-də 1. Hansıdır 0-a daha yaxındır? 0-a yaxın olması üçün, baxın, burada bir ədəd oxu olsa, bura 0-dır. Bu ədədlər hamısı harada yerləşir? 0 və 1 arasında yerləşir. Çünki tamları yoxdur, kəsir hissələrdir. Tam olmadığı üçün 0 ilə 1 arasında yerləşir. İndi baxıram, burada 10-da 1-dir. Yəni bunu 10 yerə bölmüşük. 10-da 1 olacaq burada. Sonra 8-də 1. Artıq 8 yeri daha böyük dilimlər. Bu biraz qabağa gəlir. Sonra 7-də 1, sonra da gəlir 2-də 1 tam yarısıdır. Artıq 2-də 1 bunlardan daha da sağda olacaq. Əslində məntiqlə də baxanda 0 ilə 1 arasındadırsa, hansı 0-a daha yaxın olması üçün nə olmalıdır? Kəsir kiçik olmalıdır. Kəsir böyük olduqca 1-ə yaxınlaşır, kiçik olduqca 0-ə yaxınlaşır. Məlum məsələdir ki, sürətləri bərabər olan kəsirlərdən mərkəzi böyük olan böyükdür. Növbəti suala baxaq. A və B qarşılıqlı sadə ədədlərdir. Bu ifadənin qiymətini bizdən soruşur. Biz bilirik ki, qarşılıqlı sadə ədədlərin əbobu 1 olurdu, əkobu isə onların hasili olurdu. Məsələn, ikisini götürək, daha ki, 4 ilə 9. Bunlar özləri mürəkkəb ədədlərdir, amma qarşılıqlı sadə ədədlər. Çünki ortaq bir bölənləri yoxdur, yalnız 1 var. Elə ona görə də əbobları 1 olur. Ən böyük ortaq bölənlər. Çünki bunların başqa bölənləri də yoxdur. Elə bir dənə 1-dir, ən böyüyü də odur, ən kiçiyi də odur. Gəlin burada əkoba. Əkob nə idi? Birinin vuruqlarını götürürdünüz. Çatışmayanlardırsa buradan götürüb hamısının hasilini tapırsınız. İndi burada baxıram ki, onsuz da heç biri çatışmır. Çünki qarşılıqlı sadə ədədlər bunun vurğu o birində yoxdur. Onda bunların hamısının hasilini götürəcək. Elə ona görə deyirəm ki, əkob nə olur? Ədədlərin hasili olur. Onda nə baş verdi? Əbob 1 oldu. Əkob isə A vur B oldu. Yuxarıda isə nə oldu? A-nı mötərizə xaricdən çıxartdım. İçəridə qaldı A, B. Üzərinə gəl 1. Çünki A-nı çıxartmışsa bir şey qalmadı. Bu ifadələr ixtisar gedir, yerdə qalır. Bu da sadə suallardan idi. Bir dənə də suala baxaq, o da sadədir. Bir 80 ədədinin natural bölənlərinin sayı k olarsa, 3k plus 5 ifadəsinin qiymətini tapın. 3k plus 5-i bizdən soruşur. K-nı tapandan sonra artıq tapmağa bir şey qalmayacaq. Natural ədədlərin, natural bölənlərinin sayı k olarsa, gəlin natural bölənlərinin sayını tapaq. 80-i vuruqlara ayırmalısınız əvvəlcə. Mən bunu belə vuruqlara ayırardım. 8 vur 10 deyərdim. 8 özü nədir? 2 üstü 3-dür. 10 isə 2 vur 5-dir. 2 üstü 3 o da 2 elədir. 2 üstü 4 vurulsun 5. Siz təbii ki, bunu bölə-bölə gedə bilərsiniz. Çox uzun bir şey olacaq. Daha sadəsi bu variant. İndi bizə deyir ki, natural bölənlər. Natural bölənlər necə tapılırdı? Qüvvətlərin üstünə, bu sadə vuruqlarının qüvvətlərin üstünə 1 gəlirdik, hasil tapırdıq. Burada 1 var,
Plüs'e gel 1. Ne oldu? 5 vur 2. Yani 10. Demek ki K'mız 10 imiş. Çünkü natural bölümlerin sayını K'nin ifade edilmiştik. K'nın yerine 10 yazırsınız. 3'te bu 10 plus 5. 35. D variantı. Növbəti suala bakalım. 29 nəfərli bir qrupda şagirdlər ingilis və fransız dillərinin ən az birini bilirlər. Yalnız ingilis dili bilənlərinin sayı, yalnız fransız dili bilənlərinin sayından 3 dəfə çoxdur. Hər iki dili bilənlərinin sayı 5 nəfər olarsa, yalnız fransız dili bilənlərinin sayı aşağıdakılardan hansı olar? Gəlin əvvəlcə bir Eynervin dairəsi çəkin. Ən yaxşı üsulu bunun budur. Bunları çəkdi. Bura olsun ingilis, bura olsun fransız. Mənə deyir ki, 29 nəfəri bir qrupdur, ona axırda baxacağım. Yalnız ingilis dili bilənlərinin sayı, yalnız fransız dili bilənlərinin sayından 3 dəfə çoxdur. Deməli, yalnız ingilis dili bilənləri hara yazır? Bura kəsişmədir. Həm fransız, həm ingilis. Amma bura yazılan nədədir? Sən bura yazmışsan 5 dəfə. Bu yalnız ingilis dili bilənlərdir. Çünki fransızla ortaq deyil. Fransız da deyil, yalnız ingilis dilidir. 5 dəfə fransız dilini bilmir. Bura yazdığım 7 həm fransız, həm ingilis dilini bilənlərdir. Bura yazdığım məsələn 3 ancaq fransız dili bilənlər. Yəni bunu yadda saxlayın ki, bu isə kənarda qalan ancaq həmin fənni göstərir. İndi burada gəlin öz misalımıza uyğun yazaq. Bizə deyir ki, yalnız fransız, yalnız ingilisi qeyd edir. Yalnız ingilis dili bilənlərin sayı, yəni bura. Fransız dili bilənlərin sayından 3 dəfə çoxdur. Deməli, ingilis dili bilənlərin sayı, fransız dili bilənlərin sayından 3 dəfə çoxdur. Yalnız ingilis dili. Hər iki dili bilənlərin sayı 5 nəfərdir. 5-i də bura yazdınız. Yalnız fransız dili bilənlərin sayı aşağıdakıların hansı ola bilər? Əvvəlcə gəlin, hamısını tapacaq buradan, çox sadə. 29 nəfərlik qrupdur. 29. Və buradakı şərtə fikir verir. Deyir ki, ingilis və fransız dillərindən ən azı birini bilirlər. Ən azını birini də bilə bilər, ikisini də bilə bilər. Amma heç nə bilməyən yoxdur sinifdə. Deməli, nə edirəm? Hamısını toplayıram. 3x plus 5 plus x bərabərdir 29. 4x plus 5 bərabər 29. 4x bərabər 24. X bərabər 6. Deməli, yalnız fransız dili bilən 6 imiş. İngiliz dili bilən isə 18 imiş. Cavabımız oldu. B variantı 6. Növbəti suala baxaq. Daxili bucaqlara bir-birindən fərqli tam ədədlər olan 3 bucaqda ən böyük daxili bucaq ən çoxu neçə dərəcə ola bilər? Daxili bucaqlar bir-birindən fərqlidir və tam ədədlərdir. Onda belə bir üç bucaq çəkək. Bilirəm ki, alfa, beta və gamma. Hər hansı bir üç bucaqlar. Bura alfadırsa, bura betadırsa, bura da gammadırsa. Cəm nə qədər olacaq? 180 dərəcə. Çünki daxili bucaqların cəmi həmişə 180 dərəcədir. İndi bizə deyir ki, ən böyük daxili bucaq ən çox neçə dərəcə ola bilər? Məsələn, ən böyük götürmək üçün bunlara kiçik dərəcə verməliyik. Məsələn, buna 1 dərəcə verərik, buna 2 dərəcə verərik. Müxtəlifliyindən danışır. Bir-birindən fərqli bəli. Buna nə qalacaq? Təbii ki, 177 qalacaq. O da oldu C variantı. Çox da çətin sual deyilmiş. Bir dənə də asan suala baxın. Bu da həndəsə sualıdır. Belə bir sualdır. Belə çəkib. Bura olub X, bura olub 95 dərəcə. Burada olub 65 dərəcə. Bizə deyir ki, BC AY-yə paralel. Bura BC-dir. BC, bu da AY-dir. Artıq burada nəyi gördüm mən? Bunlar daxili bir tərəfli bucaqlardır. Bu bucaqla ümumi bucaq daxili bir tərəfli bucaqlardır. Yəni bunları yəqin bilirik. Daxili bir tərəfli, daxili çarpaz və s. Onda gəlin yazaq. X-nin cəmi nə olacaq onda? 65-lə bütün bucağın cəmi. Yəni 95 plus X. İki dənə bucağın cəmi 180 dərəcə olacaq. Ona gəlin hesablayaq. Bu oldu 160, 95, 65, 160, plus x bərabər 180, onda x də oldu 20 dərəcə. İndi bizdən soruşur ki, ən böyük, ən çoxu neçə ola bilər? Yoluna baxmırdıq, üzrlü sayın. X-i tapdıq 20, həm, qutardım, B variantı. Təzə yenə qayıtdım əvvəlki suala. Bir dənə son sualımıza baxaq və yekunlaşdıq. Son olaraq bir ehtimal sualına baxaq. Bir zərin atılması sınağında aşağıdakı təkliflərdən hansı nəzəri olaraq yanlışdır? Zərin üst üzünə cüt ədəd düşmə ehtimalı 2-də 1. Deməli, zəri atanda nələr düşə bilər? 1, 2, 3, 4, 5 və 6 xallarımız var. Bizə deyir ki, cüt düşmə ehtimalı. Nədir? 2-də 1-dir. 1, 2, 3 dənə cütümüz var. 1, 2, 3 dənə təkimiz var. Onda bəli, cüt düşməsi də 2-də 1-dir, tək düşməsi də 2-də 1-dir. Zərin üst üzünə 4-dən böyük ədəd düşmə ehtimalı 2-də 1-dir. 4-dən böyük nə var? 5 var, 6 var.
Ümumi ehtimal 6 tənədir. 6'sından ikisi cütdür. Onda ehtimalımız 3'də 1'dir. Burada isə bizə deyir ki 2'də 1'dir. Deməli cavabımız B-dir. Davam edək. Zərin üst üzünə 5 ədədinin düşmə ehtimalı 6'da 1'dir. Bəli, yalnız 5 düşürsə 6'da 1. Yalnız 3 olsa 6'da 1. Hamısının ehtimalı onsuz da 6'da 1'dir tək olaraq təbii ki. Zərin üst üzünə sadə ədəd düşmə ehtimalı 2'də 1'dir. Sadə ədədlər hansılardır burada? Birdən çaşıb 1'ə sadə ədəd deyərsiniz. Olmaz. 2, 3'dür sadə ədəd. Qalanları bir də 5'dir. 4 və 6 mürəkkəbdir. Yəni burada isə 3 sadə 2 mürəkkəb var. Çünki 1 nə sadə nə mürəkkəbdir. Deyir ki 5 ədədin düşmə ehtimalı 6'da 1'dir. Üstə sadə ədəd düşmə ehtimalı 2'də 1'dir. Sadə ədəd düşmə ehtimalı nə qədərdir? 6 dənə bütün ehtimalların sayı 2, 3, 5 də sadələr. Deməli 3 dənə də burada. 2'də 1. Bu da doğrudur. Deməli yanlışımız elə B variantıdır. Nə idi o? Üst üzünə 4'dən böyük ədəd düşmə ehtimalı 2'də 1'dir. Halbuki 4'dən böyük 5 və 6 var. 6'da 2, 3'də 1 idi. Videonun sonuna gəldik. Belə videoların davamı üçün kanala abunə olub bildirimləri açmağı unutmayın. Videonu da bəyənib şərh yazmağı unutmayın. Onu da unutmayın. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənə dək.